Bakıda və Abşeron yarımadasında dekabrın 29-da hava şəraitinin dəyişən buludlu olacağı, arıbət qulacağı, əsasən yağmırsız keçəcəyi gözlənir. Yeni sabah axbarı verir ki, gecə və səhər bəzi yerlərdə ara-bir yağıntılı olacağı. Abşeron yarımadasının şimalında yağışın qısa müddətli suluqarla qarışıq yağması ehtimalı var. Şimal qərb küləyi gündüz mürəyyəm cənub qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 2-6 dərəcə isti, gündüz 8-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi 771 mm cıvə stılından 774 mm cıvə stılına yüksələcək. Nisbi tutubət 60-70% olacaq. Sabah Azərbaycan rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənir. Lakin gecə və səhər bəzi yerlərdə arıb yağantılı olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Bəzi rayonlarda arıb duman olacaq. Qərb küləyi bəzi yerlərdə arıb güclənəcək. Havanın temperaturu gecə 1-6 dərəcə isti, gündüz 8-13 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə şaxda, gündüz 0-3 dərəcə şaxda olacaq.